Boy, o ne söz de? Mazlandıran bir şey mi? Tırmaklamayan neydi? Kişisi ye kişi. Mübarize ne yapar? Göre kim kazanacak? Durun. Gelecek bizde. İnşallah mənim sevən izleyicilerim. İnşallah gelersiniz. Təki alınsın. Mən də gələcəm inşallah. Durum tombalağım aşım məndə. O bu telefonunu da çəkim. Gətim telefonumuzu. TikTok'a çəkib paylaşacağam. Və salam. İndi bu telefonumu gətirim. Üzünü, başını silim. Başlayaq tombalağ aşmağa. Deyəsən ki, deyəm. Sən o başını tüküb arı. O başının tükür. Sən əlin atasın, başına bir şey gəlməyir şey. Amma mən əlim atacam sənin o başına. Sürüt, Əlini ara soxasın, sən nə danışırsan? Bir dəfə səni yıxıb üstündə otursam var, elə bir səni basıb aldım, bir dəfə üstündə belə oturdum, elə ağzından putlamağın çıxacaq. Belə gözün bağırsaqların çıxacaq. Dur, buradan. Duram, gedim dombalaq açam. Gör kim məni ağzıma sürəcək. Yarım boyda səni. Qarnıma bax. Mənə güc gələnə bax, gedib bari YouTube-a tayına tuşuna demir. Kimi? Ma. Bir pəhləvana. Sən mənim qolumu sənə bu mənim o çolpalar var. Qaq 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 qıldır. Olar mı haram olar mən sağ düzəm. Gör məndə kimi ağız verirəm. Mənim danıma bax. Duraq dombalağımız aşıq, sako da şey eləməz. Anı şey. Ləman məni seçdi deyin, qıskandı. Salam tontuş, əleyküm salam. Nə dərsə, nə idi? Dombalaq açacam, ay idi. Niyə? Çünki duzmuşam. Gerək, öbür telefonla, yox. Öbür telefonla orada qoyub çəkməliyəm. Bə, bunu hara qoyacam? Yox, öbürsünü hara qoyam, iyi bir yox. Bunu bura qoyum. Nə belə hayfın gəlsin? Ay, tuzağa başı ev sirkələnəcək. Nə, şey hayfın gəlsin. Tüma səni sevmir, axı, ay, kraliça xanım. Ləmanı sevir. Filtr olamaq, çox sağ ol. Nə, bütün əkizlər, nağarım, ay, uşaqlarım, qadan alım, uduzmuşam. Hə, burada elə, burada eləyəcək. O, bununla da çəkəmək, TikTok çəkib, deyə səhifəndə paylaşmalısan. Rolik dedi çəkəsən. Birinci dedi, kravata çıxıb darıxdım. İzləyicilərim narahat oldu. Dedi, yox, pisdir, alçaldıcıdır, nə? O da dedi ki, o gün sakoya mən dombalaq açdırdım da. Video çəkdi, paylaşdım, deyəsən silifdir. Mən deyəm, bir gün saxlayarım, silərim. İndi ki, qurub Allah eləsin, edumal su işlə gəlməsin ki, yekə şişəyə baxı, nə boyda eşşəkdir, dombalaq açır. Çox insanlar bilmir axı. Bir dəqiqə, Azərbaycan hamısı bizə baxmış, nə bilir, bilən də var, bilməyən də var. Bilən də var, edu, bilməyən də var, qardaşım. Ona görə deyirəm. Bəzən xanımlar, nənələr, xalalar yazışır, uuu, daş çüksün deyilir sənin başına. Eşşək boyutda deyib də dombala başı. 60 saniyə ərzində TikTok gütəcək məni. Paylaşıb, yayıma getsin. Yox, daha idi, sən canlı şey eləmədi, görməli aşağı biləcəyəm. Allah, qoydum, hələ şükür gün dombala aşağı biləcəm, hələ mən onu alındırmalıyım. Deyə telefonu bura qoydum. Alındırmalıyım. Qadan alım, cəzadır, cəza. Başa düşürsünüz, cəza. Cəzamı eləməliyəm. Sonra cırnayacaq, tecə şey eləməyik. Arxaya aşırsan qabağa. Qabağa aşıracam, arxaya nə duracaq? Arxaya mən şey aşan alım.
Yok aşanmadım deyin göre hele. Geçen defa da chatten aşmıştım. Kalkmır Edo, kalkmır. Biliyorum ki Allah hakkı kalkmır Edo, kalkmır. Boşa düşürsen kalkmır. Kaldırmam lazım özüm. Aşmalıyım, saklamışam videonu. Karizma çok sağ ol bro. Tekan verdi. Epe kalkmır Edo. Tekan eder mi? Kalkmur diye tıkalı boynum sınar ya kaka. Kalkmur. Kırar lan. Ama özümü cemleyeceğim. Hele başımın altına şey koymuşam. Kalkmur. Ba ne? Balışı. Balışı yığıştı. Balış nedir? Saçımın yağına bakıyor. Saçımın yağına. Çimeceğim bir. Limon beni görse öldüreceğim ben diyeceğim. Ne başın yağlı da. Oy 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 onsuz hiç Edo durmur. Yok durmur ne de. Ne danışsan. Şey kalkmur da yani. Özümü kaldırabilmem. Başlayacağım köke bakı. Şey. Gitti. Kurtarandan da sonra. Kurtarandan da sonra. Diyeceğim de göz alıştım. Yok kalkmır. Gitmir, gitmir. Sakın diyeceğim bana başka şey versin. Sakın bana başka şey ver. Hakikaten kalkmır. Balata yastık koy. Değilim o sen gelir. Hayda. Kalkmır ay kadınım, kaldıramıram. Yastığı balaca koy. Hekki. Ne ya? Ama kalkacağım. Artist adında Kur'an hakkı kalkmıram. Kur'an hakkı kalkmır. Yani kaldırabilmiyorum diyorsun mu? Ben de isteyeyim. Ki aşım canım kurtarsın deyip tezene bir de videonu. O kesin defa de gücünü alır. Kök adamam, ne katasını ver. Kök adamam. Ben kurumuş diyorum, çıktım mı özüm atım ora. Diyelim ki kalkmır, bir çık kalkmır. Hoşum gelmiyor özümü bambalı yerine koyam, gülüş vaziyete koyam. Kalkmır da mı? Bir de pozum, tezden ne şey diyeceğim. Peki de alındı. Diğer şeyi götür, yastığı. Hmm. Cezamdı. Kök değilse ne köptür. Herisi karın koymur da kalkmağa. Yok çok içeri. Çok içeri. Müretim. Bir anca çekimde kurtarmayı da diyecek. Bak birazdan sonra saat 11'de oyunumuz başlayacak. Birazdan sonra oyunumuz başlayacak. Koyak çeysin. Kadınlarım cezamdı. Ma istiyorsunuz yorumlarda pis mi yorum yazın. Ne yazın hiç Allah'ın dostu mecbur cezamdı. Desteğim onun desteği güçlü oldu men uttu. Yine diye çok ki o defede ben onun o cezanı vermişim. Verdim ki sen dombalı aşasan. O da aştı. O da ağır kurumuş şeydi. Men kimi geçe diyor ha. Kaldıram buram özümü. Buy. Kaldıram buram. Kalk burada. Kadınlarım yüzüm atmak istemem getirmiş. Şimdi bu sefer tekem vereceğim görün, getmir. Ağır adamım. Düz demirəm ay TikTok. Deyir TikTok da orada yazır ki düz deyirsən. Deyir burada bana bakır, deyir düz deyirsən. Ondan hiç kaldıramam. Yani bununla böyle bir təyir edeceğim.